Əziz kanal izləyiciləri, çox gözəl bir mənzildəyəm. 142 kvadrat. Mənzilin giriş hissəsindəyəm. Mənzil Azadlıq İnqilab kəsişməsində Maqsud Əlizadə 34 ünvanda yerləşir. Bu giriş hissə, girişdə soldan başlayaq. Bu bizim sanitar qovşağımız. Sanitar qovşağımız. Bu bizim hamamımız. Bax, belə geniş. Mənzil 142 kvadratdır deyən. Maşallah, hər yerə böyük genişlikdir. Bu bizim belə giriş hissəmiz. Mənzilin girişi, domofonu da var. Girişdə belə gözəl lüstürü, şkafı. Və davam eləyək. Burada bizim qonaq otağı var. Gördüyünüz bütün əşyalar mənzilin qiymətinə daxildir. Bəzən bu mövqeyə yaxınlaşır və bəzən də bundan imtina edir. Klassik Çünki üslubda mövqeyə təmir, fikirlərimə düşürəm ki, gizli ışıqlanma. Buradan pərdənin arxasından pəncərəsi küçəyə açılır. Bu gördüyünüz mətbəx daxil olmaqla hər yer isti poldu. Hər yer isti poldu. Və davam eləyirik. Bizim yataq otağı. Bax, belə bir yataq otağımız var. Qəşəng geniş. Yataq otağımız da belə balkonu. Geniş balkonu var. Burada yük yıxmaq üçün şkaf yeri var. Mənzil iki balkonu var. Mənzilin iki balkonu var. Görürsünüz. Bu birinci balkonuydu. Və növbəti yataq otağı. İstiqbal mebelləri. Hər şey yüksək səviyyədədir. Mənzil sahibi yeni təmir edib, yeni köçüb. Amma hər şey təzə kimidir. Mən deyərdim ki, istifadə olunmamış kimi görsənir. Və ikinci balkonu, bu da böyle geniş balkonu var. Kombisi var. Kondisionerləri var. Bu da baxır belə. Sol tərəfimiz Olympic Star, sağ tərəfimiz Azadlıq. Binanın aşağısında Araz və Bazar Store marketlər və ən önəmlisi yaxınlıqda 3 dənə məktəb var. 46 saylı, səhv eləmirəmsə, 258 saylı məktəblər binanın sağ tərəfində yerləşir. Belə gözəl bir təklif. İndi isə mən sizə bu böyük mətbəğini təqdim edeyim. Bax, görürsünüz belə gözəl böyük mətbəği var. Bütün gördüyünüz bu elektronik əşyalar hamısı brend markalardır. Soyuducudan belə böyük soyuducu. Bütün əşyalar, istiqbal mebel, hamısı bu mənzili alan üçün qismət olacaq. Mənzil 142 kvadrat, təklif 398 min manat.
Əziz izləyicilər, kanalımıza abunə olmağı unutmayın. İzlədiyiniz üçün hamınıza təşəkkür edirəm.